Bəhs olunan dövrdə Muxtar Respublikada əhalinin sosial müdafiəsinin gücləndirilməsi sahəsində də əhəmiyyətli işlər görülüb. Həyata keçirilən tədbirlər nəticəsində sosial qayğıya ehtiyacı olan insanlara, o cümlədən əlillərə, şəhid ailələrinə, tənha ahıllara, habelə sağlamlıq imkanları məhdud şəxslərə göstərilən xidmətlərin həcmi və keyfiyyəti yüksəlib, bu istiqamətdə həyata keçirilən tədbirlər davamlı xarakter alıb. Xüsusilə əhalinin məşğulluğunun artırılması sahəsində görülən işlər də diqqətdə saxlanılıb. Naxçıvan Muxtar Respublikasında həyata keçirilən sosial-iqtisadi islahatlar, əmək resurslarından səmərəli istifadə olunması, əhalinin məşğulluğunun təmin olunması və sosial müdafiəsinin gücləndirilməsi üçün əlverişli şərait yaratmışdır. Bu da sözsüzlə əhalinin sosial müdafiəsi sahəsinə də öz müsbət təsirini göstərməkdədir. Burada Naxçıvan Muxtar Respublikası Ali Məclis sədrinin müvafiq sərəncamlarının özünə məxsus yeri vardır ki, bununla da təsdiq olmuş dövlət proqramları bu sahədə müxtəlif ixtisaslar üzrə peşə kurslarının təşkil olması, əmək yarımkanının keçirilməsi özünə məxsus yer tutur. 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının bu mənada özünə məxsus yeri vardır. Cari ilin birinci yarım il ərzində dövlət proqramının icrası ilə əlaqədar olaraq 1211 nəfər iqtisadiyyatın müxtəlif sahələrində daimi işə göndərilmişdir. Burada sözsüz ki, aktiv məşğulluq tədbiri kimi əmək yarmarkalarında özünə məxsus yeri vardır. 2019-2023-cü illərdə sosial-iqtisadi inkişaf dövlət proqramına uyğun olaraq ilin 6 ay ərzində 624 nəfər ailə üzvü olmaqla sosial qayğıya ehtiyacı olan 133 nəfər ailənin özünə məşğulluğu təmin edilmişdir. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin diqqətə qayğısı nəticəsində sosial qayğıya ehtiyacı olan insanlara, o cümlədən əlillərə, şəhid əlillərinə, tənha ahıllara, habelə sağlamlıq imkanları məhdud uşaqlara göstərilən xidmətlərin həcmi və keyfiyyəti yüksəlmiş, bu istiqamətdə həyata keçirilən tədbirlər davamlı xarakter almışdır. Qeyd edək ki, pandemiya nəticəsində Muxtar Respublikada xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar olaraq bəzi kateqoriyadan olan şəxslərə ərzaq paylarının verilməsi, eləcə də işsiz kimi qeydiyyatda olan vətəndaşlara 190 manat məbləğində birdəfəlik ödəmənin verilməsi təmin olunub. Xüsusi karantin dövründə Muxtar Respublikada yaşı 65-i keçmiş tənha ahıllara diqqət artırılmış. Bu sahədə sosial könüllülərin də iştirakı ilə onlarla mütəmadi olaraq görüşlər keçirilmiş, ərzaq yardımları verilmişdir. Bu mənada əzəmi tələbələr də diqqətdən kənarda qalmamış, onlarla görüşlər keçirilmiş, onlara maddi yardımlar və ərzaq payları verilmişdir. 2020-ci il martın 1-dən etibarən 53 müddəti başa çatan əlilliyi olan şəxslərin, o cümlədən sağlam imkanları məhdud uşaqların 53 müddəti uzadılmış və karantin dövründə protez ortopedik bərpa mərkəzinə gedə bilməyən şəxslərə səyyarı xidmətin göstərilməsi davam etdirilmişdir. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin tapşırığına əsasən müvafiq kateqoriyadan olan 22 nəfərə minik avtomobilləri, 7 nəfərə isə mənzillər təqdim olunmuşdur. Mövcud vəziyyətlə əlaqədar olaraq müvafiq kateqoriyadan olan uşaqların iştirakı ilə onlayn tədbirlərin sayı artırılmış, onlarla yaradıcı müsabiqələri, yarışmalar, paralimpiya idman növləri üzrə onlayn seminarların təşkil olunması geniş xarakter almışdır.